Bayram namazı martın 30-unda qılınacaq. Bunu trendə açıqlamasında Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Hacı Fuad Nurullayev deyib. O qeyd edib ki, adət üzrə namaz hər il eyni vaxtlarda olur. Bayram namazı bəzi məscidlərdə 8:00, 9:00-da qılına bilər. Hələlik fərq yoxdur. Qafqaz Müsəlmanları İdarəsi əmr yox, tövsiyə verir deyə Fuad Nurullayev əlavə edib. Kiberdeləduzlar indi də Ramazan ayı kampaniyası adı ilə vətəndaşları aldadırlar. Son günlərdə məşhur banklardan birinin adından web səhifə yaradılaraq vətəndaşlara phishing mesajları göndərilir. SMS bölməsində Ramazan və Novruz bayramları öncəsi yaxşı şərtlə pul vəsaiti, həmçinin hədiyyələr təklif olunur. Onlardan vəd olunan məbləği əldə etmək üçün təqdim olunan saxta web səhifəyə bank və digər fərdi məlumatlarını daxil etmək tələb edilir. Kiberdeləduzlar prosesi o qədər peşəkarlıqla yaradıblar ki, bu vətəndaşlarda şübhə yaratmır. İnformasiya texnologiyaları üzrə mütəxəssis Əmrah Mövsümzadə deyir ki, kiberdeləduzlar bu üsulla insanların kart hesablarında olan pulları rahatlıqla mənimsəyə bilirlər. Mütəxəssis hər hansı şirkət və ya qurum adından belə məlumatlar aldıqdan öncə həmin müəssisə ilə əlaqə saxlayaraq və yaxud qurumun rəsmi saytına daxil olaraq məlumatın düzgünlüyündən əmin olmağı məsləhət görür. Daxili İşlər Nazirliyi də vətəndaşlara belə vədlərə etimad etməməyi, şübhəli keçidlərə daxil olmamağı tövsiyə edir. Qeyd edək ki, kiberdeləduzların qurbanı olmamaq üçün ilk növbədə şəxsi məlumatları məxfi saxlamaq lazımdır.